Xəzər rayonunda 8 noyabr Zəfər günü münasibəti ilə ümumrayon tədbiri keçirilib. Rayon İcra Hakimiyyətinin və YAP Xəzər rayon təşkilatının birgə təşkilatçılığı ilə keçirilən tədbirdə şanlı zəfərimizə, tarixi qələbəmizə həsr olunmuş video çarx nümayiş etdirilib. Çıxış edən rayon İcra Hakimiyyətinin başçısı Elşən Salahov 8 noyabr Zəfər günü ilə bağlı tədbir iştirakçılarını təbrik edərək 44 günlük vətən müharibəsinin Azərbaycanın tarixinə qızıl hərflərlə əbədi yazıldığını, bu qələbənin Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin qətiyyəti, siyasi iradəsi, yenilməz ordumuzun şücaəti, qəhrəmanlığı, qorxmaz cəsur əsgərlərimizin canı, qanı bahasına xalqımızın birliyi hesabına qazanıldığını qeyd edib. Tədbirdə çıxış edən YAP Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov, Milli Məclisin deputatları Gülşən Paşayeva və Günay Əfəndiyeva dəmir yumruq əməliyyatı ilə keçirilən 2-ci Qarabağ müharibəsinin Azərbaycan tarixinə şanlı səhifələr yazdığını, Azərbaycan dövlətinin vətən müharibəsində bütün bəşəriyyətə səs salaraq öz gücünü göstərdiyini, vətən müharibəsində Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əbədiyyət ömrünün bütün nəsillərə örnək olduğunu qeyd ediblər. Daha sonra çıxış edən şəhid Elçin Mansurovun anası Məlikə Məcidova vətən müharibəsində torpaqlarımızın 30 illik işğalına son qoyulduğunu qeyd edərək, vətən müharibəsində xüsusi şücaət göstərərək şəhid olanların ailə üzvlərinə və qazilərə dövlət tərəfindən göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə və 1-ci Vice-Prezident Mehriban Əliyevaya minnətdarlığını bildirib. Mərasimdən sonra Respublikanın tanınmış incəsənət xadimlərinin iştirakı ilə konsert proqramı keçirilib.